Salam, hər vaxtınız xeyir olsun. Əziz tamaşaçılar, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı Böyük Azərbaycan Partiyasının sədri, 9 saylı Binəqədi 2-ci seçki dairəsindən deputatlığa namizəd Elşad Musayevdir. Elşad bəylə növbədən kənar parlament seçkilərini müzakirə edəcək. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Hörmətli seçicilər, xalqımın dəyərli insanları. Mən Rəhimov Elçin Akifoğlu, 29 saylı Səbai Seçki İdarəsindən sizin namizədinizəm. Sizlərdən biri olaraq haqqınızı qorumaq mənim vətəndaşlıq borcumdur. Gəlin, əl-ələ verib, gələcəyimizə sahib çıxaq. Elşad bəy, xoş gördük. Çox sağ olun, təşəkkür edin. Elşad bəy, ilk sualım əlbəttə ki, nəyə görə həmin dairədən namizədliyinizi irəli sürdünüz? Onu da deyim ki, kifayət qədər keçmiş deputatı ilə məşhur olmuş bir dairədir. Deməli, bildiyiniz kimi, seçkiyə gedən adam bütün variantları ölçüb biçməlidir. O, ərazi ilə ilk növbədə tanışlı olmalıdır. İkinci, o ərazidə ətrafı olmalıdır. Bunun bir siyasi təşkilat varsa, bu siyasi təşkilat olmalıdır. Bunun yaxın çevrəsi olmalıdır, qohum əqrəbası olmalıdır, tanışlar olmalıdır. Birə baxanda bir yerləri olmalıdır və s. və s. Mən 1995-ci ildən həmin dairədən namizəd olmuşum. Və həmin dairədə mənim rəqibim Akif Muradverdi olub, Prezident Aparatının işlər müdürü. Mən Akif Muradverdiyevi tərtəmiz udmuşam və bütün ölkə üzrə dairələrin nəticələri elan olunub. Bir bizim dairədən başqa. Bizim dairədə 2 həftədən sonra nəticə elan olundu. O zaman Prezident Aparatında işləyənlər də çox yaxşı bildik ki, vəziyyət necə idi. Ona görə bu dairə mənim üçün təsadüfi dairə deyil və bu dairədə mən 3 dəfə seçkilər uçsam da, rəsmi, ikinci yerdəyəm, cəmi ümumiyyətlə Binəqədi rayon ərazisində. MSK-nın kim istəyir baxsın, mən MSK-nın rəsmi nəticələrinə görə ikinci yerdəyəm. Hamı bilir ki, bu ölkədə bütün seçkilər, indiyənə qədər keçirilən seçkilər saxtakarlıq şəraitində keçirilib. Deməli, belə çıxır ki, Elşad Musayev, həm də belə çıxmır, həqiqətdə belədir ki, Elşad Musayev 5 dəfə orada seçkinudur. Ona görə bu dairəni seçməkdə heç bir tərəddüd eləmədim. Və bir sıra mənim dostlarım var ki, siyasi çevrələrdə tanınan partiya sədrləri var, ayrı-ayrı çəkisi olan adamlar var və bu dairədə mənə bir jest elədilər, açığı dedilər, bu dairə bizim dostumuzun dairəsidir və bu dairədə namizədlik vermədilər və onlar da nə imkanları var, mənə dəstək verdilər. Onlar da fürsətdən istifadə edilib, təşəkkür edirəm, sayılar çoxdur, ona görə kim adlarını saymıram, hər halda təşəkkür edirəm onlara. Elşad bəy, siz də qeyd etdiniz ki, indiyənə kimi olan bütün seçkilərdə saxtakarlığı nümayiş olunub. Bəs yaxşı, nəyə görə onda bu dəfəki seçkilərə qatıldınız? Yəni, demokratik seçki keçiriləcəyinə inanırsınız? Bir şeyi nəzər alaq ki, biz siyasi təşkilatı təmsil edirik. Azərbaycanda siyasi proseslərə yön verən, bu siyasi institutların təşkil hissəsi olan siyasi partiyalardır. Siyasi partiyalar öz seçimini edir. Biz ölkədə hakimiyyət dəyişikliyini seçkilər yolu ilə dəyişməsini qəbul edirik və hesab edirik ki, normal demokratik cəmiyyətlər bundan keçib, buna gedir. Bizim hakimiyyət, mən ötən dəfə də dedim, bu yolu seçmir. Saxtakarlıq nəticəsində, qanun pozuntuları nəticəsində seçkilər keçirir, istədiyi adamları ora təyin edir və ümumiyyətlə seçki institutlarını öldürmək niyyətindədir və bunu əməli addımlarla sübut edir. Biz hesab edirik ki, vəziyyət dəyişmək üçün mütləq prosesə qoşulmaq lazımdır, prosesə aparmaq lazımdır, gec, tez. Onu da deyim, mən açıq deyirəm, aşkar deyirəm. Azərbaycan hakimiyyətinin bu illər ərzində tək başına ölkədə saxtakarlıq eləməyə, zorla kim istəyir təyin eləməyə gücü çatmazdır. Azərbaycan hakimiyyətinin arxasında iri dövlətlər durur, hansının ki, burada iqtisadi maraqları var, iri şirkətlər durur, hansıların ki, burada iqtisadi maraqları var və bundan sui-istifadə edib Azərbaycan hakimiyyəti indiyənə qədər seçkiləri saxtakarlıq şəraitində keçiriblər. Bir şey deyim ki, dünya dəyişir, Azərbaycan da dəyişəcək. Biz dəyişəcəyik bu ölkəni və ölkədə, yenə deyirəm, zorla, qanunsuz yollarla, çevriliş yoluna biz hakimiyyət dəyişikliyini istəmirik. Seçkilər yolu ilə Azərbaycanda biz vəziyyəti dəyişəcəyik. Bütün ətraf MDB məkanında olan ölkələrə baxın, proses bura qədər gəlib çatıb. Bizim ətraf qonşularımız Gürcüstanda vəziyyət dəyişdi, pis yaxşı Ermənistanda vəziyyət dəyişdirdilər, Azərbaycanda vəziyyət dəyişəcək. Biz ölkümüzü bir inkişaf eləmiş ölkələr sırasında görmək istəyirik. Dünyanın hər yerində yalnız və yalnız demokratik yolla hakimiyyətə gəlmiş qüvvələr ölkəni düşdüyü böhrandan çıxara bilirlər. Bu ölkələr yalnız demokratik seçkilə keçirilən yerdə inkişaf eləmiş ölkələr olur. Bu əks halda əks nəticələr olur.
Rəşad bəy, boykot qərarlarını necə qiymətləndirirsiniz? Ümumiyyətlə, sizcə seçkilərə getməyərək, boykot eləyərək hər hansı bir demokratiyaya nail olmaq olarmı? Mən fikir pluralizmin tərəfdarıyam. Hesab edirəm ki, o onların qərarıdır. Kim veribsə, o qərara hörmətlə yanaşmaq lazımdır. Amma eyni zamanda onu da hesab edirəm ki, bu addımlar ziyanlı addımlardır. Siz boykot deyəndə kim nəzərdə tutursunuz? Kim boykot eləyib ki, ölkədə? Milli Şura, AXCP. Milli Şura boykot, necə boykot eləyib ki, Milli Şuranın təmsilçisi bizim gənc namizəd Ülvi Həsənli bizim dairədə namizəddir. Necə boykot olur bu? Boykot zat deyil. Ülvi Həsənli bizim dairədə namizəddir, gənc namizəddir. Həm də Milli Şuranın üzvüdür. Ona görə demək olmaz, bir sıra partiyalar var ki, bunlar deyir ki, rəsmi qərar verdilər, boykot eləyirik. Amma oradan partiya sədrə getməsə də, deyək ki, sıravi üzvlərdən və yaxud da rəhbərlikdə olan adamlardan seçkilərə qatırdılar. Yenə deyirəm, bütün seçim hər bir siyasi qüvvənin özünə aiddir. Buna hörmətlə yanaşmaq lazımdır. Amma mən açıq deyirəm ki, məsələ bu illər ərzində, bu son 4 il ərzində bizim partiyamıza elə axın olmamışdı. Nəinki bu son 15 gün ərzində. Nə qədər gənclər gəldi? Nə qədər yeni gənclər gəldi? Yeni gənclik siyasi proseslərdə iştirak eləmək istəyir. Onlar iddia ortaya qoymaq istəyir. Mən prinsip etibarilə belə çəkici adamam. Yəni, heç kəsə üstdən aşağı baxmaram. Mən gəncə də hörmətlə yanaşaram, axsaqqala da hörmətlə yanaşaram, öz tayitçümə də hörmətlə yanaşaram. Bir şərtlə ki, heç kəs mənlə deməli, münasibətdə mizan tərəzini pozmasın. Ona görə bu gənclər də görünür, bunlar doğrudan da ölkədə vəziyyətin demokratik yolla dəyişəcəyinə inanırlar. Bu yeni gənclikdir, yeni cür düşünür. Bunlar ölkəni dəyişmək istəyir. Bunlar öz vəziyyətlərini, bu millətin vəziyyətini, gəncliyin, yeni doğulan uşaqların vəziyyətini dəyişmək istəyir və onlar siyasi prosesə qoşulur. Və açıq deyim ki, mən hesab edirəm ki, indiki mərhələyə qədər biz qalib gəlmişik. Həm hakim Yeni Azərbaycan Partiyasının üzərində qalib gəlmişik, onun fərsiz indiyənə qədər olan o deputatların üzərində qalib gəlmişik. Eyni zamanda, deməli, siyasi təşkilatın formalaşması baxımından, etiraz qüvvələrinin formalaşması baxımından seçkiyə qatılan qüvvələr şəxsən mən Yaşad Musayev hesab edirəm, qalib gəlmişim. Yaşad bəy, gənclərə toxundunuz. 18 yaşından yaşı tamam olmuş gənclər Azərbaycan vətəndaşı namizədliyini irəli sürə bilər. Sizcə 18 yaşında bir gənc Azərbaycan Milli Məclisində hansı töhfələr verə bilər? Hesab edirəm ki, bu yanlışdır. 18 yaşlı gəncə aktiv seçki hüququ vermək olar. Yəni, bu seçsin. Oxusun, öyrənsin, seçsin. Amma 18 yaşlı gəncin heç bir təsir olmadan, heç bir təcrübəsi olmadan parlamentə gətirmək, ölkənin qanunvericinin hakimiyyətini ona tapşırmaq hesab edirəm düzgün deyil. Hər şeyin öz vaxtı var. Mənim düşüncəmə görə 25 yaşdan deməli, parlamentə üzv qəbul olunmalıdır. Və bu da təsadüfi deyil. Mən hesab edirəm, bunu qəsdən Azərbaycan hakimiyyəti irəli sürüb. Ona görə yox ki, gənclərə hörmət edir, sevir. Gəncləri biz sevirik. Bunlar bu gənclərə nifrət edir. Gənclərə nifrət edir. Bunlar gənclərə iş vermir, çörək vermir, dolanışıq vermir, məşğulatı üçün şərait yaratmır. Necə sevir? Biz sevirik. Biz istəyirik ki, gənclimiz inkişaf eləsin. Ona görə qəsdən bu seçkin üstünü öldürmək üçün, seçki prosesini öldürmək üçün, parlament nə olduğunu öldürmək üçün belə bir addım aratırlar. Eyni zamanda onu da deyim ki, misal üçün, elə bir vəziyyət yaranıb ki, kim gəldi namizədliyini verir? Hakimiyyətin istədiyi buydu, bir xaos yaratsın. Əslində baxanda, parlament qanunverici orqandır, bu parlamentdə siyasi təşkilatlar təmsil olunmalıdır. Və bunları ortaya mövqə qoymalıdır, bir proqram qoymalıdırlar, bir ağırlıq qoymalıdırlar və müqayisələr getməlidir. Ayrı-ayrı fərdlərin ora düşüb nəsə dəyişməsi mümkünsüzdür. Sən necə pensiya islahatı həyata keçirmək istəyirsən, bir nəfər nə edə bilər ki? Nə edə bilər, heç nə? İki nəfər də heç nə edə bilməz. Vəziyyət budur. Yaşad bəy, maniyələr yaradılırmı siz üçün? Çünki sosial şəbəkələrdə bir çox namizədlər tərəfindən məlumatlar yayılır ki, icra orqanları plakatları cırır, onların görüşü zamanı təxribatları yol verir. Hətta bir neçə dəfə şahid olmuşam ki, dükanlara yapışdırılan posterlər icra orqanları, JEK nümayəndələri və polislər tərəfindən oradan cırılması tələb olunur. Sizə qarşı bu addımlar atılmı? Deməli, posterlərin cırılması məsələsi yoxdur bizim dairədə, amma bir sıra nüanslar var, xahiş edirəm, bunu verin. İcra hakimiyyəti 9 saylı Binəqədi 2-ci seçki dairəsinə birbaşa müdaxilə eləyir.
Yapın yeri təşkilatın rəhbəri var. Bir tərqərbi familiya, Höyüşovdur, nədir, belə bir nəsə, bir soyadı var. Onun rəhbəri altında birbaşa müdaxilə olunur. Yapın ötən seçkilərdə oradan zorla keçirdiyi namizədi olur. İndi namizəddir, deputat elədiklər bir adam var. Kemaləddin Qafar adında bir adam. Mətbuatda bunu Allah deputat kimi təqdim edirlər. Eyni zamanda başqa epitetlər də var çoxlu. Bunlar seçki prosesinə mani olur. Necə? Birinci, bütün bax, bu bülletinlər dağıdıldı əhaliyə. Kemaləddin Heydərovun adamları bu seçki komissiyasının üzvləri ilə bir yerdə oradadırlar. Bunların nə ölümü var orada, nə işlər var bunların? Gedirlər seçkilərə bir telefon verirlər, münasibət qururlar, nəsə deyirlər, nəsə vəd edirlər. Bu bir. İkinci, Kemaləddin Heydərovun adamları düşüblər küçəyə. Məsələn, Xotorun ortasında iki qız uşağı salıblar. İndi bir müsəlmançılıqdır. Bu qız uşaqlarını tutub polisə vermək də adamı özünə sığışdırmır. Bunların şəklini çəkib yaymaq da deyirsən ki, bəlkə belədir. Bunlar vasitəsilə, bu iki qız uşağı vasitəsilə məcburi. Bunlar adamların şəxsiyyət vəsiqələri yığılır, hamısına qeyd olunur, hamısına pul verilir və növbəti mərhələ üçün telefonları götürülür ki, növbəti mərhələdə bu onbaşı, yüzbaşı, minbaşılar vasitəsilə bunların pul verilib, gətirib yenə seçkiyə gətirsinlər. Ondan sonra deməli, misal üçün bunlar seçki prosesinə bələdiyyə üzvlərini qatırlar. Zorla bələdiyyə üzvlərini Kemaləddin Heydərovun yanına seçki prosesinə qatırlar. Məntəqələri bunları tapşırırlar ki, deyək 1, 2, 3, 4 bu idarəyə verilsin, bu bələdiyyə verilsin, ona verilsin, buna verilsin. Binəqədi icra başçısının muavini Kemaləddin Heydərovun görüşünə gəlir. Sənin nə ölümün var orada Kemaləddin Heydərovun görüşünə gəlirsən? Niyə gəlirsin sən ora? Yəni birbaşa müdaxilə var. Özdəki çox çirkin üsulla insanları zorla bir var deməli Milli Onkologiya Mərkəzinin direktoru hörmətli Cəmil Əliyevin adından istifadə edib ötən seçkilərdə zorla bunu deputat seçdirdilər. İndi yenə Cəmil Əliyevin adından istifadə edib zorla deputat seçdirmək istəyirlər. Eyni zamanda da əvvəlki olduğu kimi pul paylamaqla, seçkilər şirinləşdirici olan ələ almaqla bu adamı yerində deputat seçdirmək istəyirlər. Bu qanunsuzluqdur. Əslində baxanda burada çox böyük cinayət əməli var. Bu dələduzluqdur. Mən də ölkənin hüquq mühafizə orqanlarına, hörmətli Daxili İşlər Naziri Vilayət Eyvazovu, Milli Təhlükəsizlik Naziri, hörmətli Əli Nağıyevi bu proseslərə müdaxilə eləməyə çağırıram. Bu hansı dövrdür? Sən zorla seçkini əl alasın, günün gün orta çağı, aşkar. Demirlər bir dələduzluq faktı gəlsin, mən dələduz da deyim. Dələduzluq faktını törədən də deyim. Bunun ətrafında olan adamların, kim istəyir gəlsin hüquq mühafizə orqanlarına, müraciət eləsin, mən onun başı, yüz başı, min başı var, kimlə bunları deyim. 100, deməli, 43 nömrəli məktəbin direktor müavini var. Şəhlə xanım adında bir nəfər. O həm də 26-cı məntəqənin sədridir. Bu adam gedir azadlıq 195-də Kemaləddin Qafarovun təbliğatını aparır. Bu məntəqə sədridir. Biz bunlara niyə deyirik? Ona görə deyirik ki, bizim informasiyamız var. Harada nə məlumat var, informasiyamız var. Deyək ki, dairənin bir üzvü Kemaləddin Qafarovu kimlə görüşə çağırırsa bizim informasiyamız var. Biz bunu qorxub demirik, biz bunu nə var, reallığı deyirik. Amma orada güc baxımından, potensial baxımından, seçkilərin dəstəyi baxımından, misal üçün hamı bilir ki, bu hakimiyyətdə olan prezident aparatı da bilir, hüquq mühafizə orqanları da bilir, bu yapıcılar da bilir ki, oradan güclü Yaşad Musayevdir. Yəni bu bir alternativi yoxdur. Dəfələrlə adam gətiriblər, bu dəfələrlə biz udmuşuq. O dairədə, 9-cu dairədə açıq deyim ki, Böyük Azərbaycan Partiyası, ölkədə olan siyasi partiyalar içərisində ən güclüdür, ən güclü namizəd deyir Rişad Musayev. Bunu rəqiblər də etiraf edir, özləri də etiraf edir. Amma qanun pozuntusu varsa da mən bunu deməliyəm və aşkar da deyirəm. Bu haqda MSK-ya müraciət etmişsiniz ümumiyyətlə, Kemaləddin Qafarov haqqında belə deyim, tez-tez bu şikayətlərin şahidi oluruq, amma real olaraq MSK-ya bununla bağlı müraciət edən olmur. İlk ümumiyyətlə ondan başlayaq ki, Azərbaycan hakimiyyəti Milli Məclisə namizəd verəndə elə namizəd verməlidir ki, bu Milli Məclisin üzvü ölkəni təmsil edəcək. Bu adam cəmi 4 dəfə çıxış eləyib və bunun adı ətrafında maliyyə maxinasiyaları ilə bağlı, dələduzluq faktları ilə bağlı çoxlu yazılar gəlib, indi də gəlir. Və bunu Mərkəzi Seçki Komissiyası da oxuyur, digərləri də oxuyur. Mən nə müraciət edirəm onlara? Onlar bilmir ki, adam sahibkarlıq fəaliyyətində məşğul olur, həm də deputat fəaliyyətində məşğul olur və bunun gəlir deklarasiyasını niyə yoxlamırlar? Başqası olanda yoxlayırlar. 100 dəfə mətbuatda demişik, başqa bir şey desək biz, mətbuatda nə deyirik? O dəqiqə onu, Elçin bəy, tez izləyirlər, bir şey çıxardırlar,
Biz aşkar deyirik də, deyirik ki, adam sahibkarlıq fəaliyyətində məşğuldur. Orada Azərimiyyədən tutmuş nə qədər şirkətlər var ki, Zəfəran Qospital, Zəfəran Apteklər Şəbəkəsi, nə bilim mən, bir başqası, o deməli bir quşçuluq fabrika var, bunların adı yadıma düşər deyim. Bütün bunlar var. Fürsətdən istifadə edək bir məsələyə də toxunum. Bax, Azərbaycanda ayrı-ayrı sahibkarlar var. Bunlar ölkəyə müəyyən məhsullar gətirir. Məsələn, taxıla ehtiyacımız var bizim, buğdaya ehtiyacımız var. Bu adamlar bir quşçuluq fabrik işlədirlər, ölkəyə taxıl buğda gətirən adamdan alıblar taxılı, bunun pulunu vermirlər. Və ən yüksək səviyyədə olan bir Haşim Ailə, qohum bir adamın adından istifadə edirlər. Olur belə, səhərçinin o sahibkar işlər belə. Burada lotudur, qoçudur, bu dələduzluqdur. Və bu tip dələduzluq əməlinlə məşğul olan adamlar, buna şübhəli olan adamlar bu Yeni Azərbaycan Partiyasından buraxılır seçkilərə və Mərkəzi Seçki Komissiyası da Yeni Azərbaycan Partiyasının gələn namizədlərlə bağlı şikayətlərə baxmır. Biz də bunu mediada demək məcburiyyətindəyik. Yaşad bəy, sakinlər görüş zamanı ən çox səsləndirilən, təbii ki, yolların bərbad olmasından əlavə, ən çox səsləndirilən şikayətləri, giləyləri nədəndir? Ən çox girəkləri onlandır ki, bu deputatı biz görməmişik. 4 il ərzində bir dəfə gəlib və sonra gedib görməmişik. Ən böyük şikayət budur. Yəni, bu, birinci şikayət budur. Adamlar öz dərdlərini danışmağa bir adam axtarırlar ki, ona desinlər. Dərdlərini desinlər. Bu dərdləri deməyə adam yoxdur. Bax, problem ondadır. Və bu, bax, yapın namizədi görüş keçir, təsəvvürün deyirlər, yapın 700 bin, 800 min üzvü var. Bu 700-800 min üzv... Üzr istəyirəm, deyə mənə, Avropada 7 nəfər söhüşlərinə cavab verilmədi, bu bir. İkinci də, bunlar misal üçün əraziyə çıxırlar da. Əraziyə çıxanda bunların namizədin yanında kənar bir dənə seçici olmur. Nə bunların qərargahına gələn var, nə ora gedən var. Bizim, deməli, həyat bacada havası yoxdur, görüş keçirməyə ehtiyac yoxdur. İnsanlar axın-axın bizim qərargaha gəlir. Gəlib orada görüşürük. İndi bugün mənim informasiyama görə bir məktəbdə görüş keçirəcəklər. Və 4 ətrafda olan müəllimləri, ondan sonra öz tip məsələndə işləyənləri, bunları hamısını zorla yığıb gətirdilər, oraya güya bu görüş keçirilir, bir görüntü verirlər. Eşəd bəy, elə götürək bir məsələni, işsizlik məsələsini qeyd etdiniz. Ümumiyyətlə, parlamentə düşsəz, həmin problemin həll olunması üzrə hansı planlarınız, hansı təklifləriniz olacaq? Çünki siz də qeyd etdiniz ki, tək bir nəfərlə bir problemi həll etmək çox çətindir. Gərək sizin kimi inatkar və sizin kimi eyni düşünən bir çox, ən azı 10 deputat olsun orada. Siz təklikdə bu problemi həll edə biləcəksinizmi? Birinci onunla başlar ki, parlamentə təmsil olan Milli Məclis üzvünün iki istiqamətdə vəzifəsi var. Birinci, parlamentdə qanunverici fəaliyyətində məşğulu budur. İkinci, yerlərdə əhalinin problemləri ilə məşğul olmaq. Onların dərdlərinə şərik olmaq, müraciətlərinə cavab vermək bunlardır. Deməli, biz hesab edirik ki, parlamentdə ilk növbədə bir müxalif və ya bir fraksiyası yaradılmalıdır. Yəni, tək başına Yaşad Musayev məsələni qaldırar, tək başına, tək səslə, tamamilə sizinlə razıyam ki, tək səslə böyük iş görmək olmalıdır. Böyük iş görmək olmaz, çətindir. Yerlərdə deyək ki, müəyyən qədər işlər görmək olar. Məsələn, mən açıq deyirəm ki, deyirəm, əgər Yaşad Musayev deputat seçilsə, başqası demir. Birinci il ən azı 50 gənci işlə təmin edəcəm. Bilirsiniz necə? Partiya, əgər mən seçilsəm, bizim partiya dövlət maliyyə ayıracaq. Düzdür. Mən ora 20 nəfər gənci işə götürürüm. Bir nəfər də mənim köməkçim olur. Oldu 21, bu 29 adamı, bir ölkənin millət vəkili, 29 gənci bu ölkədə öz səlahiyyətindən istifadə edərək birinə xahişlə, birinə müraciətlə, əgər o 29 gənci də orada işə düzələ bilmirsə, o millət vəkili deyil. Yəni, yerlərdə iş görmək məsələsinə gələndə mən deməli, 17 yaşından sıra fəhlə kimi mən fəaliyyətlə başlamışam, 10 il istehsalatda çalışmışam, mən fəhlə də işləmişim bu işi bilir, mən deyək ki, vəzifədə də işləmişim bu işləri bilirəm, ondan sonra... Deyək, siyasi fəaliyyətlə də məşğul olmuşam. Mənim işim siyasi fəaliyyət araşdırır, harada, hansı problem var, harada, nədir, nədir. O xırda, deyək ki, ərazilərdə olan iş, o mənim üçün çətin deyil. Və o işləri görmək üçün müvafiq strukturlar var. Mən o strukturları hərəkətə gətirəcəm. Birinə qədər rayonumda, misal üçün, Yaşad Musayevin deputat seçilməsindən hakimiyyətdə olanlar qorxur. Bilirlər ki, mən gəlsəm, onlar işləyəcək. Vaxtı ilə biz, deyək ki, onda mən Milli Silah Partiyasının təmsil olunurdum. Bir rayon təşkilatının sədri idim, sonra təşkilat şöbə müdür oldum, sonra baş katib oldum. Binəqədi ərazisində yerləşirdim. Və o Binəqədi ərazisində bizim bir zəngimizin hərə öz işini görür. Açığı, biz siyasi təşkilatda idim mən. Siyasi təşkilatın rəhbərində idim.
Bizim bir zəngimizlə hamışını görür. Asfalt çəkən asfaltını çəkirdi, işıq düzəldən işığını düzəldirdi, qaz çəkən qazını çəkirdi. Deyək ki, pensiya məsələsi ilə bağlı kimin problemi var idi, o yerinə yetirilirdi. İndi də həmin Rəşad Musayevdir, daha da təcrübələnib və yeni gənclərlə də əhatə olunub. Təbii ki, biz yerlərdə biz insanlarımızın o istəklərini yerinə yetirmək üçün çalışacaq. Rəşad bəy, və son sualım, belə deyim, özünü buraxmış parlamentin deputatlarının yenidən öz namizədliklərini irəli sürməsi ilə bağlıdır. Ümumiyyətlə, sizcə nə dərəcədə doğrudur ki, yekdilliklə buraxılmasına səs verən deputatlar yenidən öz namizədliyini irəli sürür? Bu absurd deyilmi? Mən belə düşünürəm ki, insanın varını əlindən almaq olar, bəlkə susa bilər. Dövlətin də əlindən almaq olar, susar. İşin də əlindən almaq olar, susar. Amma insanın ləyaqətini əlindən alanda susmaq olmaz. Bu, millətin ləyaqət məsələsidir. Bu, birbaşa ləyaqətsizlikdir. Sən özünü burax, parlamenti burax, ölkəni bu qədər xərcə sal, yenidən milyonlarla vəsait deməli, seçki prosesinə geçsin və sən utanmadan, çəkinmədən namizədlik verəsən. Bu, əlbəttə, absurdun absurdudur. Və bu adamlarda bir balaca, misal üçün konkret bizim dairədəki Kəmaləddin Heydarovda abır həy olsa, bəli, Kəmaləddin Qafarovda abır həy olsa bu adam namizədliyini verməz. Necə sən verirsin? Sən bu dairədə tanınmırlar, sən bu dairədə bir məsələyə də toxunacağım izninizlə. Bu dairədə tanınmırlar, sənin burada bir işin yox. Bir də bir şey deyim, mən misal üçün bir ölkədə bölücünün əleyhinə olan adamım. Mənim seçki platformunda da var ki, indiyənə qədər bölücülük bu millətə heç nə verməyib. Biz bütün bölgələri qucaqlayaraq vəziyyətdən çıxa bilərik. Və bu Kəmaləddin Qafarovdur. Bu adam biz burada namizədliyini veririk. Məsələn, o vaxt Sərdar Cəlaloğlu vermişdi, bizim dostumuz. Mənim dostum Sərdar Cəlaloğlu. Naxçıvandan da vermişdi. Bir ölkədə tanınan bir siyasətçidir və Sərdar Cəlaloğlu bu dairədə bir dəfə deputat seçilir. Onun haqqını yeyiblər. Heç kəs etiraz eləmədi. Bu Kəmaləddin Qafarov Naxçıvanın Nehrəm kəndindəndir. Bu ərazidə bunun bax siyasi təşkilat yoxdur, bunu müdafiə eləmir. Ətraf yoxdur, seçicilər tanımır. Nehrəm kəndindən bir dənə adam yoxdur. Amma bu bölgədə Ləzgilər də yaşayır, Qazaxlar da yaşayır, Gədəbəylilər də yaşayır. Hər yerdən adamlar var. Çoxlu sayda deyək ki, Qərb Azərbaycanlılar yaşayır, ölkənin akademiki yaşayır, professoru yaşayır, generallar yaşayır. Düzdür? İndi bu adamların hansı birini istər bir bölgədən olsun. Aparıb Nehrəmdən zorla keçirmək olar? Olmaz. Heç kəsi təhqir eləmək olmaz. Kim yesə də, Elşad Musayev bunu yemir. Və buradan da bir nəfər bunu, bu oğlanı, kimin qohumun yanında işləyir, kimin zavxozudur, kimin nə bilim mən dərman satanıdır, kimin nə bilim nə idi, mənə dəxli yoxdur. Və bu adamı əgər buradan siz zorla seçirsinizsə də, misal üçün, bir başqasını yox, məhz bunu gəlib buradan zorla seçirsinizsə də və bunu kəndində əgər buradan kimisə keçməni qoymursa da bu ciddi ölkədə qarşıdurma yarada bilər. Getməyin bunu. Azərbaycan hakimiyyəti belə gərginliyə getməsin, insanları üzdə qoymağa getməsin, bölgələri üzdə qoymağa getməsin. Bu yaxşı heç nə vəd eləmir. Yenə deyirəm, Nehrəm kəndindən burada bir adam yaşamır və bax bu bölgədə olan insanları aparıb Nehrəmdən keçirmək çətindirsə də, mümkünsüzdürsə də bunu da buradan keçirməyin. Ellərsiz, cavabınızı alarsınız. Cəmaət etiraz edəcək sizə. Rəşad bəy, təşəkkür edirəm. Çox sağ olun. Sizə də seçkilərdə uğurlar arzulayım. Sağ olun. Mən də sizə təşəkkür edirəm. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Böyük Azərbaycan Partiyasının sədri 9 saylı 2-ci Binəqədi Seçki Dairəsindən deputatlığa namizəd Elşad Musayev idi. Sağ olun, salamat qalın.